Və nəhayət 6-cı sonuncu mövzumuza gəldik. Bu mövzumuzun adı İngilis dili öyrənərkən psixoloji amillər. Yoldaş əslində bunu mən 4 dəqiqəyə sıxışdıra bilmərəm. Bu mövzu barədə saatlarla danışa bilərəm deyəki də səhifədə və canlı yayımda danışım, amma çox qısa toxunsam bu günləri psixoloji amillər deyəndə burada 3 konsepsiya mənim ağlıma gəlir. Hal-hazırda işlədiyim 2000-dən çox self-study tələbələrinə gördüyüm məsələ budur ki, əsasən insanlar motivasiyasıdan şikayət edirlər, iradə gücünün zəif olması barədə və dil öyrənməsini verdişə çevirə bilməmək dərəcə çəkir. Dostlar, baxın, motivasiyasında bir kövrək konsevdir. Uşaqların motivasiyası bu gün bizim iş görməyimiz üçün əhəmiyyətli bir faktor hesabdırlar. Yəni motivasiyaya gəlim ki, sonra iş görmə, o tam tərsinsi olmamalıdır. Çaralarda insan hətta bir şey körsüz başlayə bilər, amma proses ərzində ona həvəs və his gələ bilər. Ona görə də biz düşünməliyik ki, motivasiya güvənləcək və necə digərə kürəyimizi söykəcəyimiz bir dost olmamalıdır. Motivasiya adından bəllidir, yəni gedəcək, gələcək bir enerjidir. Səhər bir cür hiss eləyir əsən axşam bir cür gör ortaça fərqli görünür. O biri də dostlar motivasiyaya biz arxalanmırıq. Biz arxalanaq ilk öncə doğru təyin etdiyimiz hədəflərə. Yəni mən həmişə deyirəm insanın Bir hansı bacarığı öyrəd etməsində ilk öncə özdə veriləcək sual bu olmalıdır. Niyə mən bunu öyrənirəm? Yəni niyə mən İngiliscə öyrənirəm? Çoxları deyir ki, mən ailə qurmaq istəyirəm, xaricdə oxumaq istəyirəm, yaxşı işə düzəlmək istəyirəm. Təbii ki, bunlar hamısı bir faktorlardır, lakin bunların kökündə yatan faktorlara baxanda, insanın İngiliscə öyrənməyə görə istəyi ki, ailə qursun, xaricdə oxusun, yaxşı iş əldə ərsin, çoxlu pul qazansın və ailəsinə yaxşı baxsın. Demək, siz İngilis dilini ailənizə yaxşı qulluq etmək üçün öyrənirsiniz və İngilis dili burada sizin bir alətidir. Bax bu niyənizi tapdığınız zaman və bunun barədə hər düşündüyünüz zaman səhər su gün motivasiyanız olmasa da belə ikinci konsepsiya iradə gücü sizi məcbur edəcək ki, çöldən evdən çıxıb çöldə nə isə olmasa gün ərzində 1 saat gəzərək, nə bilim oturaraq, qaçaraq, nə istəsən yərsənizi praktikə edə bilərsiniz. Bu da oradan da belədir. Mən həmişə deyirəm ki, ingilis dili öyrənməsi o sıxıcı partallar arxasında, stol arxasında, qapalı bir məkanında qulağımızı örtüb dəyəsə əzbərləmə şəklində olmamalıdır. Dil axı həyat tərzidir. Sən dili İşdin hər fasiləsində də öyrənə bilərsən, maşında gezərkən də, işə gedib gələrkən də, tıxaca düşərkən də dinləyə bilərsən, parkda gezərkən də. Nə isə ki mən bunu edirəm və daim ala canlı yayımlarda insanlar bunu paylaşır. Ama bu çox zövq vericidir və hətta sizin vaxtınızın səmərəli istifadə etməsi tərəfdən də, yəni bu faydalıdır. Yəni. Çünki gün ərzində inan ki biz məhniyə falan filan elə 2-3 saat vaxt sərf edirik. Onları yığsanız ingilis dilin məşğul olsanız möhtəşəm bir fayda olacaq. Yəni baxın iradə gücü burada sizin işinizə çatacaq ki, keyfiniz olmayan vaxtda özünüzü bir balaca məcbur eləyin və ondan sonra görəcəksiniz ki bu sizdə vərdiş formalaşdırır ki, üçüncü konseptə bu baydı. Vərdiş əslində bu, belə bir şeylərə deyilir ki, vərdiş bir hərəkət vərdiş aldısa, demək ki, artıq beyin o işi görməyə daha az enerji sərf edir. Çünki beyin əslində təmbel oqrundur. Bəli, yəni, beyin təmbeldir. Beyin həmişə illər əl etdiyi hərəkətləri təkrarlamağa çalışır. Çünki artıq dediyimiz ki, o vərdişdir. Az enerjiyandır. Ona görə də hər hansı bir yeni vərdişə siz yelananda ilkin mərhələdə o bir səcətin gələcəyə baxın self-səd işləyən insanlar mən deyirəm ki, üçə səbirli olun. 3 ay dövrün keçsəniz 90% əladə siz nəticə əldə edəcəksiniz. İllərdir partalardan başımın üstündə müəllim dursun, kimsə məni məcbur etsin mentalitetdən yaşayan insan bəli birdən bir səlf-səd yatıla bilməz. Onun üçün çətin olacaq, qorxulu olacaq. Amma inanıram ki bu çox uzun çəkməyəcək. Və yəri gəmişən self-study paketlə işləyən insanlarda mən həmişə onlara dəstək oluram bir mentor kimi. Bütün bax bu problemlər çıxdığı zaman onlara bunun elmi cəhtdən izahını verərək çalışıram ki, onları oradan çıxardıq. Necə deyək, onlara bir təkən verək. Çünki bilirəm, cəmi 3 aylıqdır. 3 aydan sonra artıq özləri özləri deyələk ki, bir gün ingilis dili işləməyəndə özümüzü çox pis hiss edirik. Ona görə də yoldaşlar motivasiya, iradə gücü və vərdişlər mövzusu barədə daim araşdırmalar eləyin. Çünki bu dil öyrənməsində sülhün Çox vacibdir. Ümid edirəm faydalı oldu. Hər birinizə ular. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.